Qələbə ilə yekunlaşan 44 günlük vətən müharibəsində digər qoşun növləri ilə bərabər hərbi hava qüvvələrinin də xüsusi rolu olub. Havaya qalxan şahinlər düşmənin canlı qüvvəsini və texnikasını məhv etməklə bərabər eyni zamanda quru qoşunlara xüsusi dəstək olub. Düşmən üzərində hava üstünlüyümüzü təmin edən hərbi hava qüvvələri. 27 sentyabrda başlayan əks hücum əməliyyatı vətən müharibəsini çevriləndə mühüm strateji obyektləri düşmənin aviasiya və balistik raket zərbələrindən məhz onlar qorudu. Azərbaycan ordusunun məğrur şahinləri yüzlərlə döyüş uçuşu yerinə yetirərək savaş meydanındakı qoşun növlərinə havadan dəstək verir, düşmənin yerüstü hədəflərini sarsıdıcı zərbələrlə məhv edirdi. Hərbi hissəmiz bu döyüşlərdə uğurla iştirak etmişdir. Hərbi hissəmiz 600-ə yaxın döyüş uçuşu yerinə yetirmişdir və bunların demək olar ki, hər birində düşmənə sarsıdıcı zərbələr indirilmişdir. Düşmənə qarşı hava, radio, radiolokasiya və radiotexniki kəşfiyyat, eyni zamanda radioelektron mübarizə fəaliyyətlərinin aparılması da hərbi hava qüvvələrinin əsas iş prinsiplərindən idi. 44 günlük vətən müharibəsi zamanı şahinlərimiz istənilən hava şəraitində, gecəsindən, gündüzündən asılı olmayaraq, verilən tapşırıqların öhdəsindən uğurla gələrək düşmənin canlı qüvvəsini və texnikasını sıradan çıxarıb. Yanda durduğumuz Su-25 döyüş təyyarəsi isə müharibə zamanı 35 döyüş əməliyyatında iştirak edib, bunun bariz nümunəsi kimi ulduzlardan görmək mümkündür. Yəni, hər bir ulduz bir döyüşün göstəricisi deməkdir. Döyüşlərdə Azərbaycan aviasiyasının Su-25 hücum təyyarələrinin lazerlə hədəfə yönləndirilən bombalar tətbiq etməsi isə bir ilk olub. Su-25 ilə istənilən hava şəraitində sərras atış etmək mümkündür. Bundan əlavə hədəfdən yayınmaq üçün mühafizə sistemləri də quraşdırılıb. 11 döyüş nöqtəsi olan təyyarənin maksimum hündürlüyü 7000 metr olsa da, müharibə dövründə daha yüksəyə qalxıb. 1980-ci illərdən istehsal olunmağa başlasa da, bir neçə müasirləşmə olub son dövrlərdə bizim dövlətimiz tərəfindən uzun müddətli biz istismar edirik bu təyyarələri və artıq modernizasiya işləri görünüb. Qardaş ölkə tərəfindən və digər yerlərdən yeni modernizasiya olub. Burada raketlər və bomba sistemi də var artıq. Su-25 hücum təyyarəsindən lazer güdümlü bombaların birinci atışını reallaşdıran isə təyyarəçi. Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik Zaur Nudirəliyev olub. Polkovnik Nudirəliyev döyüş zamanı nişangah istifadə etmədən, riyazi üsullarla bombaların atılmasının yeni üsulunu uğurla icra edib. Cəbrail, Füzuli və Ağdərə istiqamətlərində məhz onun endirdiyi zərbələr nəticəsində Ermənistan ordusunun dayaq məntəqələri, canlı qüvvələri məhv edilib. Həmçinin Azərbaycan ordusu qurudan ciddi üstünlüyə sahib olub. 12 uçuşu uğurla başa vuran Zaur Nudirəliyev, Cəbrail rayonu istiqamətində hədəfə yaxınlaşan zaman idarə etdiyi Su-25 hücum təyyarəsinin vurulması nəticəsində şəhid olub. Xatırladaq ki, 44 günlük vətən müharibəsində hərbi hava qüvvələri sırasında xidmət edən 7 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Onlardan ikisi şəhidliyi zirvəsini ucalıb. Məqamınız da amalınız kimi uca olsun. Rəşad Rəşidov, Tərlan Salahov, Elmur Əliyev, İTV Xəbər.